Dedilerin əməliyle düzdürsə, xahiş edin, bir də təkrar elə. Çünki mən bak, görürlər 2-4-6 nümayəndə də var. Yəni, dedikləri bir də təkrar elə, qoy mən bilim. Səni bura, yəni bunu yazmağa kim məcbur eləyir? Bunu yazmağa mənə Asəf müəllim təklif eləyir. Bunu yazıb paylanılmalıdır. Olmasa, işdən qovulacaqsan. Mən də tək yaşadığım üçün başqa şeylərdən də qorxdum. Tənha qalayım, gecə evimə gələn olar, başqa söz söhbət ola bilər. Mən də məcbur oldum, bunu yazdım, payladım. Aziz dinləyicilər, bura Yadımbara Nuslayır kənd ərazi nümayəndəliyidir, binasıdır. Yəni, heç bir təzyiq olmadan, heç bir bahara, heç bir təzyiq olmadan hamı da burada iştirak edir və çöldə də yüzlərlə adam var. Həm onların yanında, həm də ki, burada sinifdə heç bir təzyiq olmadan bu dediyi sözlərin düzlüyünü bir daha təsdiq olunmasını siz də şahid olun. Şahid olun.